apardığı siyaseti biz dəstəkləyirik. Neçə ildir Avropada, Rusiyada Yeni Azərbaycan Partiyasını biz təmsil edirik. Mənim prezidentə heç bir sözüm yoxdur. Prezidenti apardığı siyaseti biz bəyənirik. Sağ olsun, hörmətli prezidentimizi bir yaxında çıxış elədik. Tamojna ilə bağlı. Rusiya maşınına gəlirdi Azərbaycana 15 dollar. 15 dollar pul ödəyirdi. Girdin, çıxdın 15 dollar dönməlisən. Girdin, çıxdın 15 dollar dönməlisən. Sağ olsun, hörmətli prezidenti. Sağ olsun, gömrük dəyişən əməkdaşları. Bu 15 dollar aradan götürüldü. Ücret torba bastı yoxdur. Mənim sözüm Əli Əhmədovadır. Əli Həsənovadır. Siyavuş Norozovadır. Sizə dəfələrdən məktub yazırıq Rusiyadan, Azərbaycandan. Siz bizim məktubumuza cavab vermirsiniz. Nəyə görə? Sizin üstünüzdə söyürlükdə, təhqir də olunurluqdə, ölümləndə hədəliyirlər də bizi. Yəni biz təhqir edirik, mən təhqir edirəm. Bizə söyləyənlərin bizə cavabı veririk. Bizə təzik göstərənlərə biz onlara təzik göstəririk əlbət. İndi yenə mə, bu çıxışlarıma görə yenə mənə söhbətə gələcək, biz onlara söhbətə söhbət yox. Ay, hörmətli Əli Əhmədov, hörmətli Əli Həsənov. Belə bu problemdir, bizim məktubumuzu cavablandırmaq. Sağ olsun, hörmətli Ramil Yusubov. Ramil Yusubov, bu məktub yazırıq. Bizim cavablarımızı verirlər. Cavab yazırlar, sağ olsun, Zakir Qaralov, Mədəb Quleyevi. Əli Əhmədova bir məktub yazırıq. Əli Əhmədova. Cavab vermir məktuba. Fevral ayın 5-də mən nazirlikdə olmuşam. Fevral ayın 5-də. Əli Əhmədovun görüşündə. Əli Əhmədovun yerinə başqa adam gəlib oturub burada. Bu boyda yol gəlmişik Rusiyadan Azərbaycana. Bizə Əli Əhmədov lazımdır. Orada gedib Fuad Ələsgərov. Səhvləməzə Fuad Ələsgərov idi, tanımıram. Əli Həsənova məktub yazırıq prezident apartına. Bizim məlumatlandırmır. Niyə görə? Pis eləmişik sizə Əli müəllim, Əli Həsənov, Əli Əhmədov. Sizə pis eləmişik biz. Sizin üstünüzdə söyürlükdə, təhqir də olunluqda. Amma siz təəssüflər olsun ki, siz bizim məktubumuza cavab vermirsiniz. Nəyə görə? Çox təəssüflər olsun. Həddindən artıq təəssüflər olsun. Biz prezidentin apardığı siyasəti dəstəkləyirik və dəstəkləyəcəyik də. Nə qədər bu hakimiyyət hakimiyyətdədir, biz bu hakimiyyət dəstəkləyəcəyik, söhbət yox. Amma biz məktub yazırıq bəzi qurumlara. Heç bizə cavab da verilmir. Nəyə görə pis edirik sizə biz? Təmsil edirik də sizi Avropada, Rusiyada. Sizi təhqir edənlərə, sizi söhbətlərə biz fikrimizi bildirik onlara. Təhqir eləməyin dövləti, söhbətləməyin dövlətə. Amma təəssüflər olsun ki, siz bizi saymırsınız deyəsiniz. Bizim verdiyimiz məktuba cavab vermirsiniz. Nəyə görə? Söyləyik ona görə, təhqir olurluq biz ona görə sizin üstünüzdə. Təəssüflər olsun amma, təəssüflər olsun. Sağ olsun Azərbaycan vətəndaşları, sağ olsun hörmətli prezidentimiz. Prezidentə məktub yazırıq, prezident bizə cavab verib. Amma Əli Əhmədov, Əli Həsənova məktub yazırıq. Heç bizim məktubumuzu belə çatmırıq. Amma bizə cavab gəlir ki, məktubumuz alındı. Sağ olun.